Elhamdülillahi rabbil alamin. Vessalatü vesselamu ala ashrafil anbiya'i vel mursalin. Nebiyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Ve eşhedü en la ilaha illallah vahdehu la şerikalah. Ve eşhedü en Muhammedan abduhu ve resuluh. Amma ba'd. Allah'ın izniyle üç esas kitabının şerhine davam edirik ve bildiyiniz kimi birinci əsasın şerhindeyiz. Yəni birinci əsas hansı idi? Allahı tanımaq. Və axırıncı dərslə də qeyd elədik ki, ibadəti yalnız Allah olmalıdır. Və dedik ki, ibadətin növləri var və müəllif onları sadalayır və hərəsini qısa olaraq izah verir. Və birinci duanı götürdük. Dedik ki, hədisdə gəlib ki, dua ibadətdir. İndi isə Şərhi Şeyx Übeyd, Allah onun qorusun, sözünə davam elleyərək buyurur. Baqiyə fi dua-i umurun la budda minə tanbihə alayhima. Dua barədə bəzi şeylər var ki, onları da diqqətinizə çatdırmalıyıq. Avvaluhu enned dua an nau'an. Huma dua ibadatin və dua masələ. Birincisi odur ki, dua 2 növdür. Birincisi ibadət duası, ikincisi isə istək duası. Fəduaul masələ, huwa sualul abdi rabbahu jalbal kheyri və daf'a şerr. İstey duası, qulun öz Rəbbindən hər hansısa bir xeyri cəlb eləməyi istəməsi və ya hər hansısa bir şərri ondan uzaq etməsini istəməsidir. Və min əmsiləti dua-il masələtəl məsur Mərhəwəhəl-Buxariyü ibn Abbasın rəziyallahu anhuma, o, dedi: "Rasulullah sallallahu alayhi və sallam kərblikdə deyirdi." Demə indi misallar gətirir, deyir ki, istək duasının sünnədə gələn misallarından biri Buxarinin İbn Abbasdan rivayet etdiyi hədisdir ki, Peyğəmbər sallallahu alayhi və sallam qəm qüssə vaxtlarında, kədərli vaxtlarında belə diyərdi. Lə iləhə illəllahul azimul halim. Lə iləhə illəllahu rabbul arşil azim. Lə iləhə illəllahu rabbus semawati və rabbul, rabbul ardi, rabbul arşil kerim. E, bu duanı peyğəmbər sallallahu əleyhi və səlləm qəm qüssə halında diyərdi. Lə iləhə illəllahul azimul halim, yəni Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. O əzəmətlidir və həlimdir. Həmçinin yenə də lə iləhə illallah əzəmətli ərşin rəbbidir. Həmçinin lə iləhə illallah göylərin və yerin rəbbidir və kərim olan, səxavətli olan ərşin rəbbidir. Yəni ərşin səxavətli kərim rəbbidir. və qəulu sallallahu alayhi və sallam əl-dzu biya zal-cəlal vəl-ikram. 2-ci misal isə başqa bir hədisdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurub ki: "Yə zal-cəlali vəl-ikram" deyərək dua edin. Yəni bunu çox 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 edin. Yəni dua etdikdə e, yəni ya zal-cəlali vəl-ikram deyərək Allah'a müraciətə çox çox aldınız aydandır. Bu hədisi də ə, Şeyx Əlbani səhihləşdirib. Wa du'a yajibu an yakuna bism min asma'illahi aw sifatin min sifatihi. Və burada şeyx deyir ki, dua Allahın adlarından biri ilə və ya sifətlərindən biri ilə olmalıdır. Yəni Allahın adları ilə və Allahın sifətləri ilə. Ə, və burada qeyd eləmək lazımdır ki, birbaşa dua edərkən Allahın sifətlərini çağırırsan. Ya Allah, Ya Rahim, Ya Rahman, Ya Gafur, Ya Vehhab və s. Yəni sifətə müraciət etmirsən. Yəni Ya Rahma, Ya Hayya, Ya Karam və s. demirsən. Aydındır? Allahın adlarına çağırırsan. Lakin sifətlərlə dua eləmək nə deməkdir? İndi misalda Aydın olacaq ki, Allahın sifətləri ilə dua eləmək nə deməkdir. Və şeyx deyir ki, Fəminəl əsmə al-hadisus sadiq. Adlarla, Allahın gözəl adları ilə dua eləməyə misal yuxarıdakı hədisdir. Görürsüz, el-Azimul Halim və s. Və minə sıfat, sifətlərə misal isə: Əuzü biizzətil Lah. و اعوذ بكلمات الله التامات فكرین امسالlara Allahın izzetinə sığınıram. Allahın tam olan, kamil olan eee kəlmələrinə sığınıram. Va esəlukəllahumma birəhmetikəlləti vasəətə kullə şey. Həmçinin başqa bir hədisdə gəlir ki Ey Allah, sənin hər şeyi əhatə eliyən rəhmətinlə səndən istəyirəm. Aydındır? Yəni demir ki, ey Allahın rəhməti. Yox, deyir ey Allah, sənin hər şey əhatə edən rəhmətinlə səndən istəyirəm. Və duaul istixaratə. El-ma'ruf. Həmçinin istixara duasında da bildiyiniz kimi Allahın sifətləri ilə dua keçir. Çünki orada Ə səhərlisdə bilirsiniz keçib istixara duası ki, ə, yəni bizə lazım olan hissəsi budur ki, Allahumma inni astakhiruka bi ilmika. Ya Allah, mən sənin elminlə istixara edirəm. Yəni daha ə, xeyirlisini, yəni seçim etmək, mənim üçün seçim etməyi istəyirəm səndən. Va astaqdiruka bi qudratika. Və sənin qüdrətinlə, yəni qüdrət istəyirəm. Va es'aluka min fadlikal azim. V sənin əzəmətli Ə, fəzilətindən istəyirəm. Aydında böyük fəzilətindən lütfündən istəyirəm. Bunlar hamısı nədir? Allahın sifətləri ilə dua eləməkdir. Bunu aydın oldu. Yəni duanın 2 növü var və hələ hələ ki biz hansı növündəyik? İstəy duasında. Və təvəssülü və o həqiqətində min dua-i məsələ. Deyir ki, təvəssül də həqiqətdə istək duasımandır. Təvəssül duanın istək duası növünə aiddir. Balahu salasatu aqsam və onun 3 qismi var. Avvalən ət-təvəssül ilallahi bi-əsma'ihi aw sifatihi. Təvəssülün birinci növü odur ki, Allah'a onun adları ilə və sifətləri ilə təvəssül etməyə, yaxınlaşmaq, nə isə istəmək. Saniyən ət-təvəssül ilallahi bi-salihil a'mal. İkinci növ odur ki, təvəssülün Allaha etdiyin salih əməllər vasitəsilə yaxınlaşmaq. Fəidə waqa'a al-muslimu fi kurbatin aw daqat bihi da'iqatun aw asabathu şiddatun wa ya'rifu lahu a'malan salihatan laja ila Allahi da'iyan iyyahu bi takallum al-a'mal. V eğer deyir ki, müsəlman bir çətinliyə, bir E, yəni bir kədərə belədiə düşərsə və ya hansısa bir sıxıntısı olarsa və ya ona onun başına hər hansı bir e, çətinlik, müsibət baş verərsə və bilir ki onun məsələn filan salih əməlləri var. Onda deyir bu salih əməlləri zikr eliyərək, onları diyərək Allahdan istəməsidir. Yəni bu icazəlidir ki qəvlihi Alləhümmə inni faaltu fi yawmin kədha min al-a'mal kədha fa in kana khalisən li wəjhekə fa farrij 'anni hadihi al-kurbah. Məsələn deyə bilər ki: Ya Allâh mən filan gün filan əməl etmişəm. Əgər o əməl sənin üzün üçün xalis idisə, yəni yalnız sənin üçün eləmişəmsə onu, onda bu çətinliyi məndən uzaqlaşdır. Yəni mənə kömək el. Və hada növü minə təvəssül dəlili hədisü sələsə əshabul gar. Və əshabul gar. Və bu növün təvəssülün bu ikinci növü, yəni salih əməllərlə təvəssül etmək, onun dəlili nədir? Mağarada olan 3 kəsin hədisi buna dəlildir. Hansı ki, o hədisdə keçirki feqale ba'duhum li ba'd ud'u Allaha bi afdal amalin amiltumuhu biri deyir ki bəziləri yəni o birlərə deyir ki Allah'a etdiyiniz ən yaxşı əməl ilə dua eləyin qala fi axir al hadis və hadisin sonunda da deyir deyir ki ravi fe kushifa anhum Yəni onlar duanı etdikdən sonra salih əməlləri zikr edərək dua etdikdən sonra hədisin axırında keçir ki, və onlardan e, yəni bu çətinlik aradan qaldırıldı. Sura 3-cü növ təvəssülün, 3-cü növü: Ət-təvəssülu ilallahi bi dua'is salihin. Salih insanların vasitəsi ilə, salih insanların Daha doğrusu duasının vasitəsi ilə Allah'a təvəssül etmək, Allah'a yaxınlaşmaq. Wa <usülüyor> hadha salihun yajibu an yakuna hayyan qadiran ala aduai wa imkanu al-ittisal bih. İmmā mushāfahatan shakhsiyatan. Qo'zalmasın deyənə tərcümə edeyim. Demək 3-cü növü dediyim kimi salih insandan dua istəməy. Və bu səhih insan da vacibdir ki, sağ olsun. Dua etməyə qadir olsun. Yəni ölüdən dua istəmək olmaz. Və ya dua edə bilməyəndən özündə olmayan, məsələn, xəstədir, nə eşidir, nə görür, e, uzanıb və ya komadadır və s. Hə bundan dua istəmək olmaz. Aydındır? Çünki buna qadir deyil. Və həmçinin də ona çatmaq olsun. Yəni görək o səni eşitsin. Yəni sən ondan dua istəyirsən. Yoxsa ki sən oturmusan e, bir şəhərdə həmin salih insansa başqa şəhərdədir və ya başqa ölkədədir. Sən burdan ora onu nədir? Digər heycanı sən, o səni eşitmir. Yəni sən elə ona e, ondan dua istəyə bilməzsən. Aydındır? O səni eşitməlidir. Yəni sən ona çata bilməlisən. يا شخصي يعني سسنا يعني برضان ومن المشافهة ما من الله به في هذه الأيام الهاتف. فيمكن أن تتصل بإنسان عرفت عنه حسن الاستقامة والتقوى والصلاح فتهاتفه قائلا يا فلان أخوك في الله فلان يريد أن تدعو له وقع في كذا. vaqi'un fi şiddah vaqi'un fi qurba deyir ki və bundan da həmçinin nə sayılır telefonla kimdənsə salih insandan dua etmək olar. Yəni Allah talla bu neməti bizə verib bu gündəki əvvəl bu yox idi, indi var. Telefonla da e, yəni lap uzaqda olarsa da insan, yəni bu da sayılır. Bunu da eləməyə olar. Çünki o səni eşidir, sənin ona çatdıra bilirsən özün istəyir. Aydındır? Zəng eləyə bilərsən, məsələn, bir insan tanıyırsan. O səndən uzaqdadır, lakin bilirsən ki, o ə, Allahın dinində istiqamə üzərindədir. Yəni ə, yəni ibadat əhlidir, salih insandır, təqva əhlidir. Və onunla telefonla danışırsan, məsələn, deyirsən ki, ey falan kəs, ə, sənin qardaşım, məsələn, din qardaşın falan kəs xahiş edir ki, onun üçün dua eləyəsən. Belə bir çətinliyə düşüb, e, yəni belə bir e, sıxıntılara düşüb və s. Ləyəzə mukəndu sarrihə lehu və tfsah lehu an kurbədik. Və həmçinin də şeyx burada qeyd eləyir ki, vacib deyil ki, deyəsən ki, filan-filan çətinliyim var, filan problemə düşmüşəm və s. Aydındır, onu açıqlamaya da bilərsən. Sadəcə dua etməsini sənin üçün istəyə bilərsən. Bu da oldu nə? Tevəssülün 3 növü. Birincisi Allahın isimləri və sifətləri vasitəsi ilə, ikincisi etdiyin salih əməllərin vasitəsi ilə, üçüncü də salih bir insandan dua istəmək vasitəsi ilə Allaha yaxınlaşmaq, Allahdan nəsə istəmək. Və təvəssül də şeyx dedi ki, nəyin hansı növdəndir? Duanın məsələ növündən, yəni duanın istək növləndir. النوع الثاني هو دعاء العبادة ويتضمن أمرين دعاء إكينجناويسا إيسا إبادة دعاسدر وода أزندى اكي شيء اهات أحدهما التقرب إلى الله بالمسألة يسأل المسلم ربه ما أحب من خير الدنيا والآخرة متقربا بذلك إلى الله برينجي Allaha dua edərək ondan nəsə istəyərək ona yaxınlaşmaqdır. Yəni müsəlman istədiyi bir şeyi dünya və axirət xeyirlərindən istədiyi bir şeyi Allah'a yaxınlaşaraq e, nə edir? İstəyir, dua edir. Yəni qısa olaraq desək, yəni istək duası birinci bu da ibadətdəndir. Aydındır? Çünki biz deyirik axı dua ibadətdir. Yəni Dua edib nəsə istəmək də ibadətdir. Deməli, belə deməyi olar ki, istəy duası, hər bir istəy duası eyni zamanda həm də ibadət duasıdır. Çünki istəyərsən, ibadət edirsən. Əssani indi ikinci növü ikinci isə ət-taqarrubu ilallahi bima şara'ahu minəzkar. Min tesbih və təhlil və təkbir və təhmidin mimma yoxu hemsələ ibadat duasına həmçinin Allahın bizə buyurduğu icazə verdiyi zikirləri etmək də ibadat duasındandır məsələn təsbih subhanallah demək təhlil la ilaha illallah demək təkbir allahü ekber demək təhmid elhamdullah demək və sair o zikirlər ki hansı hanslardakı istəy yoxdur ayında çünki istəy olanda artıq birinci növə aiddir. Lakin istəy olmayanda zikirlər, bayaq misal çəkdim zikirlər mislu, lə şəriqələ, və ya mislu la ilaha illallahü vahduhü la şerikalah lehul mulk və lehul hamdu və huve ala kulli şeyin qadir. Məsələn bu zikir deyir ki Allahdan başqa hak məbud yoxdur. O təkdir, onun şərki yoxdur. Mülk ona məxsusdur, həm də ona məxsusdur və o hər şeyə qadirdir. Bu da zikirdir. Görürsüz, burada istəy yoxdur. Demək bu nədir? İbadət duasına aiddir. Və bəzi alimlər deyirlər ki, ümumiyyətlə bütün başqa ibadətlər də ibadət duasına aiddir. Nə üçün? Çünki biz dedik axı dua sözü ərəb dilində dedik ki, ayələrdə də misallar çəkdik ki, həm ibadət mənasında gəlir, həm də istəy mənasında, yəni dua edib çağırma mənasında gəlir. İbadət etmək mənasında da gəlir. O söz, o, o yəni dua sözü. Aydındır? Ona görə də hər bir halda qısa olaraq, yəni duanın iki növü, birincisi istəy duasıdır. Bu Allah'a dua edərək hər hansı bir şey istəməkdir ya dünyadan ya axirətdən. İkincisi isə bütün ibadətlər, yəni ümumi bir mənanadı bütün ibadətlər də ibadət duasına aiddir. Vəsani al-umur. İndi dua barədə şeyx bəzi dedi ki, bəzi məsələlərə toxunacaq. Birinci bunu dedi. Birinci məsələ nə idi gətirdiyimiz duanın iki növü. İndi isə ikincisi li'alamil muslimu əنه اذا دعا الله عز وجل نال احدا ثلاث مسلمون يلمəldik ki ər o Allaha dua edərsə 3 şeydən birini qazanar təcili ma daa bihi fi dunya dünyada istədiyi şeyi əldə etmək yəni dua edir və Allah təala dünyadaykən ona ə, bu dua etdiyini dilədiyini verir او ادخارا ذلك له في الاخره ikinciсі və ya Allah Taala dünyada ona vermir istədiyini onun üçün axirətə saxlayır axirətdə ona verəcək او ان يسرى عنه من السوء مثل ما دعبه üçüncü halı isə onun istədiyi kimi istədiyi kimi bir şey yəni onun mislində olan bir Yəni pislik başına gələ biləcək bir müsibət, bir bəla ondan Allah tərəfindən uzaqlaşdırılır. Aydındır? Yəni hər bir halda dua boşa getmir. Bu üç şey, üç haldan biri baş verir. Ya Allah Taala onu sənə dərhal, yəni bu dünyada verir. Ya axirətə saxlayır. Ya da ki onun əvəzinə onu kimi bir onu onun həcminə bir şeyi səndən pisliyi səndən uzaqlaşdırır. Aydındır? Əl-əmru səlis, 3-cü məsələ liyelam kull muslim wa muslima an al ijabata laha shurutun her bir musalman kisi ve qadın bilməlidir ki Allah'a dua edəndə ona cavab verilməsi onun duasının qəbul olunmasının şərtləri var minha avalan ihlasu du'a illə, lillahi azza ve celle birinci dua Allah üçün ixlaslı olmalıdır yalnız Allaha olmalıdır ikincisi al-yaqin bil-ijabe. Dua'nın qəbul olmasının ikinci şərti dua edərkən onun qəbul olunmasından yəqin olmaq, əmin olmaq. Yəni elə dua eləməməsan ki, hə, ə, qəbul onlar onlar olunmaz, olmaz, yox. O niyyətlə, o ə, yəni fikirlə dua edirsən ki, mən dua eləyirəm və Rəbbim duamı qəbul eləyəcək. Sərlə sən al la yakuna ad-du'a bi ismin aw qati'ati rahim ucuncu şərt odur ki, dua günahla olmamalıdır. Yəni günaha görə dua eləməməlsən. Nə mənada? Yəni günah istəməməlsən və ya qohumluq əlaqələrinin kəsilməsini istəməməlsən. Ka <laughs> qavli al-qail wa huwa yad'u ala qareebin la Allahumma la tuqarrib bayni wa baynahu abada. F hadha su'al li qatiə. Məsələn, bir kəs dua eləyir, məsələn, qohumuna və dua eləyir ki, e, ya Allah, mənimlə onun arasını heç vaxt yaxınlaşdırma. Məsələn. Bu nədir? Qohumluq əlaqələrinin kəsməyə kəsmək üçün edilən duadır və bu olmaz, bu günahdır. Aydındır? Və həmçinin də başqa günahlar, yəni Allah'a dua edib, e, hansısa bir günahı istəmək olmaz. Məsələn, Bir kəsdiməsin ki, e, ya Allah mənə kömək elə, filan şeyi oğurlaya bilim, məsələn. Yəni günahla, günah üçün dua etmək olmaz. Wal ismi ka wal ismi ka qouli al-qa'il. Həmçinin bura günah, günah üçün dua etməyə misal gətirir ki, şey, Allahumma bitalihi bil fahishati fi fə ahlihi. Ayadan billahi min zalik. Fəhaza ismun azim. Fəmadım bu əhlihi hətta yadə aləhim həzə dua. Günah dualardan biri də hansıdır? Məsələn, bir kəs üçün dua eləyir ki, deyir ki, "Allahım, onu onun ailəsində yəni onun ailəsində pozğunluqla, yəni onu imtahana çək, yəni ona müsibət ver." Aydındır? Yəni dua eləyir ki, filan kəsin ailəsi, məsələn, ailəsində pozğunluq olsun ki, o ə əzab çəksin, yəni o ona bəla olsun. Aydındır? Və şeyx deyir ki, bundan Allaha sığınırıq. Bu böyük bir günahdır belə dua eləmək. Çünki dir on ailəsinin nə günahı var ki, elə bir dua eləyəsən. Aydındır? Bu oldu demək duanın ə, ədəbləri. Duanın daha doğrusu qəbul olunma şərtləri. Demək, neçəsini götürdük biz? Üç dənəsini hələ ki götürmüşük. İxlas, duada duanın qəbul olmasına əmin olmaq, üçüncüsü bayaq dediyimiz kimi günah olmamaldı, günah üçün dua eləməməldi. Rabiən adamul acələ. Dördüncüsü tələsməmək. Alayhi an ya du və yasbir. Müsliman dua edib və səbir eləməli. Vallahu yahkumu amra və yahkumu ma yurid. Allah Taala istədiyi kimi hökm verir. Və ləcələtu beyənəhə nəbi sallallahu alayhi və sallam kə qəulil qail daətullaha fəlam yəstecibli. Və tələsmək nə deməydi? Yəni dua duanın qəbul olması üçün tələsmək. Peyğəmbər sallallahu alayhi və sallam bunu bizə öyrədib deyib ki, bir kəs desə ki, Ə, yəni Allah'a dua elətdim və mənə ə, cavab vermədi, yəni qəbul eləmədi duamı. Yəni bu nədir? Dua üçün tələsməkdir, duanın qəbul olması üçün tələsməkdir. Və bu hədisi də Abhurayra rivayet elib, radiyallahu anhu, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Yüstecəbul ehadikum ma lam ya'cil. Yaqulu da'avtu fa lam yustecab li." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, sizdən biriniz tələsməyənə qədər onun duası qəbul olunar və tələsməyə burada misal da bayaq ki kimi gətirir ki belə deyir ki dua etdim lakin mənə cavab verilmədi. Sonra 5-incisi duanın qəbul olma şərtlərindən adamul i'tida'i fi du'a. Və min zaliki qaulul qail Allahumma inni es'aluka manzileten fil jannati la yablughuha ahadun min khalqik. Duada həddi aşmamaq duanın qəbul olma şərtlərindəndir. Duada həddi aşmamaq və buna da misal odur ki, kimsə dua edib deyir ki, ya Allah mən səndən cənnətdə elə bir yer istəyirəm ki, ona sənin yaratdıqlarından heç biri çatmasın. Yuridu bi du'ahi an yakuna a'la manzilatan min an-nabiyyin wal mursalin. Wan-nabiy sallallahu alayhi wasallam qad nahaha an al-i'tida'i fi ad-du'a. Bu duanın mənası nədir? Belə dua etməklə həmən insan istəyir ki, peyğəmbərlərdən, elçilərdən də yüksək bir yerdə olsun cənnətdə. Və bu da nədir? Duada həddi aşmaqdır və peyğəmbər sallallahu alayhi wasallam də duada həddi aşmağı bizə adağan elib. Sədirsən duanın qəbul olunmasının 6-cı şərti isə oydu ki, tayibul mata'im min məkəlin və məşrabin və malbəsin və məskən. Ə, yeməyin, içməyin, geyimin və məskənin, yəni yaşadığı yerin halal olması, təmiz olması, halal olması. Ənəbi Hureyratə radiəllahu anhu qal qal rasulullah sallallahu alayhi ve sellem ya eyuhan nasu inna allaha tayyibun la yaqbalu illa tayyiba abu hurayra rivayeti dedi hesde peyqamber sallallahu alayhi ve sellem buyurub ki ey insanlar haqiqaten allah tayyibdir yani yaxşıdır və yalnız yaxşını qəbul edir va inna allaha amara'l mu'minina bima amara bihi'l murselin fehaqiqaten allah ümmuminərə öz elçilərinə əmr etdiyini əmr edib. Fəqal ya eyüha rüsulu kulu minat tayibati vəamalu salihə inni bima taamalon alim. Allah Taala buyurub: Ey elçilər, ey rəsulullar, yaxşı şeylərdən, təmiz yaxşı şeylərdən yeyin və salih əməllər görün. Həqiqətən mən sizin nə etdiyinizi bilirəm. Və qala Ya eyha lladina amanu kulu min thayibati ma razaqnakum washkuru lillahi in kuntum iyahu ta'budun. Həmçinin Allah təala buyurub ki: Ey iman gətirənlər, sizə verdiyim ruzilərdən yaxşısından, yəni təmizindən yeyin və əgər Allah'a ibadət edirsinizsə ona şükr edin. ثم ذكر الرجل يطيل السفر اشعث اغبر يمد يديه الى السماء يا رب يا رب ومطعمه حرام ومشربه حرام وملبسه حرام وغذي بالحرام فانا يستجاب لك لذلك وburda da bize lazım olan اودكي hissəsi də odur ki Peyğəmbər sallallahu əleyhi və səlləm bir kişini zikrlədi ki, onun səfəri uzanır və ə, yəni saçları dağınıq, üst başı toz içində belə bir halda, yəni səfərdən əziyyət çəkən halda nə edir? Əllərini göyə uzalaraq deyir ki, "Ey Rəbbim, ey Rəbbim, ey Rəbbim, ey Rəbbim." yəni dua edir. Aydınlıqda fikir verin, burada insan səfərdədir. Səfərdə də bilirsiniz ki, ə e, dualar qəbul olunur. Həmçinin, yəni əziyyət çəkən haldadır, zəif haldadır e, və həmçinin əllərini uzadır. Bunlar hamısı duanın ədəblərindəndir və Allahın e, gözəl isimlərindən e, Rəbb adı ilə, ismi ilə ona dua edir. Lakin fikir verin, onun yeməyi haramdır, içməyi haramdır, geyimi haramdır və haramla e, belədiyə də bəslənir e yedirdilib, yəni bəstənib, deyir ki, belə halda ona necə cavab verilsin? Onun duası necə qəbul olsun? Aydındır? Yəni necə qəbul olsun? Yəni qəbul olunmaz. Və bu da bizə bildirir ki, duanın qəbul olunmasının şərtlərindən biri də insanın yediyinin, içdiyinin, e gədidinin, həmçinin evinin və s. halal olmasıdır. Hadihi ba'du şuruti ijabati du'a و كما ان للدعاء شروطا فان له آدابا فديق بو باق sadaladiglarimiz duanın bazi şərtləri idi və necə ki duanın bazi şərtləri var eləcə də onun bazi ədəbləri var minha istisharuka biz zul wal khudu'a lillah azza va jalla wal hajata ilay birinci adab odur ki sen Allah'a dua etdiyinde gerek öz zəifliyini öz e, Allah'a təslimiyyətini və öz Allah'a e, Allahın qabağında, yəni zəlil olmağını e, hiss edəsən. Aydındır? Ürəyindən keçirsən, hiss edəsən ki, sən acizsən, sən zəlisən Allahın qabağında. Sənin Allahın rəhminə, Allahın köməyinə ehtiyacın var. Sən möhtəcssən. Yəni bunu görəy hiss edərək dua edəsən. Duanın bu duanın ədəblərindənddir bu. İkincisi raf'ul yedin. Əlləri qaldırmaq. Dua edərkən bu da duanın ədəblərindəndir. Üçüncüsü də istiqbalul qibla, qiblaya tərəf üz tutmaq. Bu da duanın ədəblərindəndir. Wa kazalikə liddu'a awqatun. Xəbərən Nəbi sallallahu alayhi və sallam anha min sa'ati l-istijabe. Həmçinin duanın elə bir vaxtları var ki, peyğəmbər sallallahu alayhi və sallam bizə bildirib ki, bu vaxtlarda ə dualar qəbul olunur. Min hə beynəl əzan vəl iqama. Birincisi azanla iqama arasında edilən dua qəbul olunur. Və Ənəs bin Məlikin Allah ondan razı olsun rəvayət etdiyi hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Lə yuraddud dua beynəl əzan vəl iqama." Azanla iqama arasında edilən dua Rəd dolunmaz hədisi Albani səhərləşdirib. İkincisi əs-Səfər. Duanın qəbul olma vaxtlarından biri Səfər. Səfər, Səfərdə olmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub, Abu Hurayra-nın rivayəti ilə də hədisdə: "3 duavatun mustəcəbātun la şəkkə fihin." 3 dua qəbul olunar. Bunda bunlarda şək yoxdur. دعوه الوالد ودعوه المسافر ودعوه المظلوم والدهینین دعəsi müsafirin duəsi və məzlumun duəsi Bu hədisdə səhihdir Şeyx Albani deyib və ində nuzulül matar həmçinin yağış yağdığıda edilən duada qəbul olar Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub otlubu ijabata ad-duae əndə iltiqai il cüyuşi və iqamətə səlatə və nuzulil geyth Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki duanın qəbul olunmasını iki qoşum qarşılaşdıqda namaza duru -duru duran vaxtı və yağış yağan vaxtı istəyin Yəni bu vaxtlarda dua edin ki duanız qəbul olunsun və bu hədisdə Şeyx Albani Həsən deyib. Həsən də bildiyiniz kimi qəbul olunan hədis hədis növündəndir. Sonra bu üçünü sadaladıq. İndi isə 4-cü vaxt. Və fis-sucud, səcdə halında olarkən edilən duada qəbul olunar. Bunun da dəlili Peyğəmbər sallallahu əleyhi və səlləmin ə e, müsəlmdə gələn hədisidir ki, o əmmə sücudu fejtəhidu fi-ddu'a, faqamin an yustecabə lakum. Səcdə isə deyir, e, burada duaya dua etməyə çalışın. Yəni duanı çox alın və e, bu halda, yəni dualarınız belə deyək, qəbul olar. Qəbul olması daha çox ehtimaldır. Ondan sonra sonuncu 5-ci halı isə vaficəu fil leyl. Gecənin yəni gecənin son 1/3-ündə edilən duada qəbul olunur. Buna da dəlil Əbu Hüreyrənin rivayet elədi hadisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Yəni zürabbunə təbârakə və təala kullə leylətin ilə sema'i dunya, hînə yebqâ sulusü'l leylil âxər." Al-âxir. Yəqulu men yed'unî fəstecîb lehu. Men yəsaruni faətıya, men istəğfiruni fağfirə lah. E, Əgər məsələsə deyirük ki, Rəbbimiz Təbāraka və təala hər gecə gecənin son 1/3-i qaldıqda ən alt səmaya enər və deyər: Kim mənə dua edir, onun duasını qəbul edeyim. Kim məndən istəyir, ona verim. Kim məndən bağışlanma diləyir, onu Bağışlayım. Beləliklə dua ilə əlaqəli olan məsələlər sona çatır. Qaləl müsnifü rahimehullah. Sonra müəllif öz sözünə davam eləyər. Müəllif müəllif deyəndə Şeyx Muhammed ibn Abdul Vahabı nəzər tuturuq. Allah ona rəhmət eləsin. Və dəlilul xəufi artıq keçir. Yəni dua ilə qurtardı keçir qorxu və ümid barədə danışmağa və deyir ki, qorxunun dəlili, yəni qorxunun Allaha ibadət olması. Allahdan qorxmanın Allaha ibadət olması barədə dəlil. Qavluhu Teala: "Fela takhafuhu wakhafuni in kuntum mu'minin." Allah Teala'nın bu kələmidir ki, o buyurur: "Onlardan qorxmayın. Əgər möminsinizsə, məndən qorxun." Ali İmran Suresi 175. ayet. Eş-Şerh. El-havfu huve şiddetü'l-haysheti ve'l-hazer. Ve hadihi'l-âyetü nezalet ba'de Uhud. Kima kâle gayru vâhidin min'l-mufessirîn. Ve şerhçi deyir ki havf yani qorxu yani belə deyildi havfdu bunun şəri adı bu güclü qorxudu. Güclü qorxu ve güclü çəkinmək. Və bu ayə Uhud döyüşündən sonra nazil olub. Necə ki bunu bir çox bir neçə yəni təfsirçilər deyiblər. "Heynə məqala qāilun in qureyşən yuəddunə lakumul uddə." Yəni o zaman ki, bir kəs gəl gəlir və müsəlmanlara deyir ki, Qureyş sizin üçün hazırlıq görür. Yəni sizə hücum etmək üçün hazırlıq görür. Lita sta sila shafatakum. Hədir e, ki, qureş sizi sizi eee sizə qarşı hazırlığı görür ki, sizin yəni kökünüzü kəssin, yəni sizi məhv eləsin. Faqala Allahu azza va jalla, inma zalikumu ash-shaytanu yukhawfu awliya'ahu. Ey, yəxofukum awliya'ahu. Və Allah Teala da bu ayəni nazil eləyir ki, Bu yalnız ə, şeytanın yani şeytan öz dostları ilə sizi qorxudur. Aydındır. Allah təala buyurur ki, şeytan yalnız öz dostları ilə sizi qorxudur. Səlatə xafūm vələ tə xafūhum və xafūni in kuntum mu'minīn. Onlardan qorxmayın. Yəni şeytandan, onun dostlarından qorxmayın. Əgər möminsinizsə, əgər iman etmişsinizsə Məndən qorxun. Aydındır? Axbarə Əzzə və Jəllə an məxafətəhu vahdəhu şərtun fi'l-iiman. Və Allah Taala buyurur, xəbər verir bizə ki, yalnız ondan qorxmaq nədir? İmanına, imanda şərtdir. Çünkidir ki, əgər iman etmisinizsə, əgər möminsinizsə, məndən qorxun, onlardan qorxmayın. Wa xafun in kuntum mu'minin. Və ma'na zalika annakum iza lam tukhafunni Fələstum bi mu'minin. Və bunun da mənası odur ki, əgər siz məndən qorxmazsınızsa, siz mənə iman etmiş deyilsiniz. Wal xaufu salasati anwa. Xauf, qorxu 3 növdür. El avvelu xaufu's sirri. Birincisi sir qorxusu. Yəni bəradəydə sirdə olan, yəni aşkarda olmayan, gizli olan qorxu gizli olan xauf. Və o xaufu insanın vəsnə və ya cinindən ona pis bir şey baş verməsi qorxusudur. Bu nədir? Bir insanın hər hansı bir putdan və ya cinddən qorxmasıdır ki, birdən ona nəsə bir zərər toxundurur. Və belə putlardan və ibadət obyektlərindən, putlardan və cinlərdən ona pis bir şey baş verməsi qorxusu, bu böyük şirktir. Həmçinin də Baş, e, yəni Allahdan qeyri ibadət olunanlardan, bütlərdən, e, yəni heykəllərdən və sائر cinlərdən və sائر qorxmasıdır ki, birdən ney niyər, hər hansı bir şey eləyər ona. Hə də şirkun ekber. Bu böyük şirkdir. Leyennahu allaqa qalbeh bighayrillahi azza wajalla. Çünki bunu eləyən insan qəlbini Allahdan qeyrisinə bağladı. O hada ma ahad maqamatil ibadət və nədir? ibadətin e, məqamlarından birini dağıtdı, məhv elədi. Aydındır bu birincisidir. Yəni Allahdan qorxulası şeyə başqasından qorxmaq. Hansı bütlərdən, cinlərdən və s. Çünki biz iman etmişik ki, e, xeyri də bizə verən Allahdır, şərəri də e, bizə gətirən Allahdır. Və Allahı qoyub başqasından <coughs> bu barədə qorxmaq böyük hə hmm, biridir. Əhsani xofun ikinci növü tarku lvacibati xofen minan nas. Xofun ikinci növü insanlardan qorxaraq Allahın ona vacib etdiyi şeyləri tərk eləməyidir. İnsanlardan qorxur və vacibi tərk eləyir. Və la yadkhulu fi hada daru lmefsadati. Əvfardul kifayətəl-ləzi idə qama bihı bəz-nəse sagatəl-əthmu anəl-əxərin. Və buna burda istisna var. Yəni məsələn daha böyük məfsədədən, fəsadın olmasından qorxaraq vacibi məsələn tərk etmək və ya vacib lakin hər kəsə vacib olmayan, yəni kifayət vacib olan. Yəni bəzi insanlar bunu eləyərsə, başqalarından bu düşür. Bu belə bir vacibi məsələn tərk etməsi buna aid deyil. Aydındır? Walakin vacibun yeta'ayyanu alayhi feyatrukuhu veyatanassalu minhu. Hansı vacibdən söhbət gedir? Yəni insanlardan qorxaraq hansı vacibi tərk edən bu ikinci qorxunun ikinci növünə aiddir. O kəs ki, məs ona bu şey vacibdi. Məsələn, namaz olmaq, hər hansı, məsələn, əsr namazı, hə? Və bunu insanlardan qorxaraq tərk eləyir. Bundan çıxır. Wa farqun beyney yetrukahu wa beyne an yurji'ahu. Və həmçinin də tərk etməsini və geciktirməsi geciktirməsi arasında fərq qoymaq lazımdır. Yəni tamamilə tərk etməsi ayrı şeydir, yubatması, geciktirməsi ayrı şeydir. Fe hada növü yənafü kem yənəf kem al-təvhid və bu qorxu növü təvhidin kəmilliyinə ziddidir. Yəni böyük şirk deyil, insanı dindən çıxartmır, lakin nə edir? İnsanın təvhidinin kəmilliyini nə edir? Kəmilliyinə ziddidir. Bu iki növ oldu. Əsəlis xəwfun 3-cü növü al-xəufu təbii. Təbi qorxu. وهو الذي جبل عليه الناس او جمهور الناس. وbu da nədir? İnsanların hamısının və ya çoxsunun e, təbiətində olan, xitrətində e, olan qorxudu. Wa huwa khaufu al-insani min aduvin muhaqqaq. Məsələn, e, insanın düşməndən qorxması. Wa yataqawwa fu min suluki tariqin muayyinin imma lil imma lil lusus. Məhcurun, və ya o çünki məhjurun yaxşı an tən qatı səyyarəti və tutul. İkinci misal isə məsələn müəyyən bir yolu məsələn getməyi getməyi qorxması. E, ya bilir ki o yolda məsələn oğrular ola bilər, yol kəsənlər ola bilər və ya məsələn bu yol tərk olunmuş yoldur və qorxur ki maşını məsələn dayanar, xarab olar və yolda qalar fəqulu la asluku hada la aslukuhu hada məxuf. Və insan deyir ki, mən bu yolla getmirəm, yəni bu köhnə yoldu məsələn, tərk olunmuş yoldur, nə isə olsa heç kim köməyimə gəlməci və s. bu yolu getmirəm. Bu qorxuludur. Ləv tə'attala <ləqlətələsə> sayyaratuhu yaghlubu al'a'zanihi annahu lan yus'ifahu ahadun. Bu mən alxəb bil-əsbab. Mən bayaq dediyim kimi, fikir, insan fikirləşir ki, əgər maşını məsələn, avtomobili xarab olsa, zann edir ki, ona heç kim təcili kömək göstərə bilməyəcək. Və bu da nədir? Əksinə səbəblərdən yaxşımaqdır, səbəblərdən tutmaqdır. Bu təbii qorxudur və bunda heç bir problem yoxdur. Və qorxunun üç növün dedik. Birincisi gizlilik qorxududur. Bu dedik ki, böyük şirktdir. İkincisi insanlardan qorxaraq vacibi tərk etməyidir ona vacib olan şeyi terk etmeydi ve bu da dedik ki tövhidin kamilliyini qırır, yani tövhidin kamilliyinə zidddir. Üçüncü isə təbii qorxudu və bunda heç bir problem yoxdur. Qal el-musannifu rahimahullah və dalilur raja'i qəulu taala "Feman kana yarju liqa'a rabbihi fali'amal 'amalan salihan wa la yushrik bi'ibadati rabbihi ahada." Məallif deyir ki, ümidün Yəni ümidün Allah'a ibadət olması barədə dəlil Allah Taalanın Əl-Kəhf surəsi 110-cu ayəsidir ki, buyurub: Kim Rəbbinin görüşünə ümid edərsə, fikirlərin, kim Rəbb ilə Rəbb ilə görüşə ümid edərsə, salih əməllər işləsin və Rəbbinə ibadətdə heç kəsi şərik qoşmasın. الشرح شارح deyir ki arraja ahadu maqamatil ibada ümid ibadətin məqamlarından biridir. Və o əməlul insani fi rahmatillahə azza və jəll və afi. Və o da nədir? Ümid nədir? İnsanın Allahın rəhmətinə və onun əfvinə bağışlanmasına ümid etmək. Ümid etməkdir, onu istəmək, ümid etməkdir. Aydındır. Vəlcəmü beynal xaufi var rajai mutahəmmun alal abd. Zə deyir ki, qorxu ilə ümidi bir yerdə olması, yəni onların ikisinin də olması e, qula vacibdir. Feyecbu an yecma beynal xaufi var rajai. An yəxafa min Allahi və yercu. Zə vacibdir ki insan həm Allahdan qorxsun, eyni vaxtda da Allaha ümid eləsin. İkisi də olsun. Və bu nədir? Buna deyir ibadətin məqamlarıdır. Yəni bilirsiniz ki, bir çox alimlər deyirlər ki, yəni ibadət 3 şey 3 şeylə olur. 1-ci növbədə məhəbbət, Allahı sevarək ibadət etməsə, həmçinin eyni vaxtda da həm ondan, onun əzabından qorxmaq, həmçinin də onun mükafatına, onun rəhmətinə ümid eləmək. Ləən-rəcâ yutəmə fi rəhmətil-lahi vəl-xəuf yurdəə an məqâdibillâh. Çünki niyə görə həm ümid, həm qorxu eyni vaxtda olmalıdır? Çünki ümid Allahın rəhmətinə rəğbətləndirir, yəni tamahlandırır. E, qorxu isə onun qəzəb, onun qəzəbləndiyi şeylərdən nəyinir, insanı çəkindirir. Və ləhə də qələ ba'dü əhlil-ilməl-xəufu vər-rəcâ cənahanı lə'bdi. Ona görə də bəzi elməhlil deyirlər ki, e, qorxu ilə ümid sanki insanın 2 qanadıdır, qanadıdır. Bəyləq dediyim kimi İbengeyin və başqaları e, yəni quşa bənzədir və deyir ki, e, quşun başı e, ibadətdə də belə deyək, e, məhəbbətdir, qanadları da biri qorxudur, biri də ümiddir və onlardan hər hansı biri olmazsa, onda quş uça bilməz. İxlar, həmçinin də bu üç şeydən biri olmazsa ibadat düzgün olmaz. El ayatul kelimatu faman kana yarju liqa rabbih. Yüəmlü liqa Allahu Azza ve Celle və, və yutmə. Bu ayə, bu ayədə ayənin əvəli ki, kim Rəbbinin görüşünə ümid edirsə, bu, bu bizə nə deyir? Allahın görüş, Allahla görüşə rəğmətləndirir. Aydında tamahlandırır. Fə inna hada tamma la yeki. Lakin bu tama, bu rəğbət nədir? Bəs deyil, kifayət deyil. Bəl fəli'am al'amalan salihan və la yushteki bi'ibadeti rabbihi ahada. Kim ümid elirsə, nə etməlidir? Salih əməllər etməli və Allah'a şərik qoşmamalıdır. Ayənin arxası budur. إذا في الآية دليل على وجوب العمل الصالح. دماي بلاش خركي آية دا هم صالح أمل إتمايا صالح أمل لا إتمايا دا إتمايا واجب أو مصنّد دليل وار. يقول تعالى فليعمل عملا صالحا ونعني بالعمل الصالح كل ما يقرب إلى الله فرضا كان أو مندوبا fəl yəmal əmlən salihən və la yəştik bi ibadət rəbəh iḥad və burda deyəndə ki salih əməllər işlətsin salih əməllər deyəndə nə nəzərdə tuturuq Allaha yaxınlaşdıran hər bir şey istər fərz olsun istər sünnət olsun dəlilul istədadə li liqai llahi əzza və jalla əmalus salihatil xalisə və la yuşrik bi ibadeti rabbi ahada deyir ki Allaha Allahla görüşə hazırlaşmağa dəlil salih əməllər etmək və bu salih əməlləri edəndə ixtlaslı olmaqdır. Yəni əgər Allahla görüşmək istəyirsənsə, buna ümid edirsənsə, onda nə etməlsə ixtlaslı olmalısan və ixtlaslı olaraq salih əməllər işlətməlisən. Wa sawa'un kana shirkun akbar wa hada mukhrijun min al-milla aw asghar wa hada yunafı yunafi kemal al-tauhid. Bu ayədə deyir ki, "Və la yushrik bi ma'at rabbih ahada." E, Rəbbimin ibadətində heç kəs ona şərik qoşmasın. Və bu şərik qoşmaq da istəyir böyük şirk olsun, yəni İslamdan, dindən çıxaran şirk olsun, istərsə də ə, İslamdan çıxartmayan, tövhidin kamilliyini naqisləşdirən, tövhidin kamilliyinə zidd olan kiçik şirk olsun. Bunların heç biri insanda olmamalıdır. Və la ushriku bi ibadeti rabbi ahada. Rəbbinə ibadətdə ona heç nəyə şərik qoşmasın. Nə böyük şirk, nə də kiçik şirk. Və bununla da ə, yekunlaşaq. İnşallah gələn dərslərdə də digər ibadət növlərini götürərik. Vallahu a'lem. وصلى الله وسلم على نبينا محمد